Erməni Milli Konqresi Partiyası ölkənin yarı prezident idarəsinə keçməsi ilə bağlı qarşıdakı bir il ərzində referendum keçirməyi təklif edib. Bu partiyaya Ermənistanın birinci prezidenti Levon Ter Petrosyan rəhbərliyi edir. Partiya hesab edir ki, referendumdan bir il sonra, 2020-ci ildə isə yeni konstitusiyaya uyğun olaraq prezident seçkisi keçirilməlidir. Bəyanatda həmçinin qeyd edilir ki, ölkədə 20 illik avtoritar rejimə son qoyulsa da köhnə sistemin ölkənin həyatına, xüsusən də iqtisadi sferaya güclü təsiri hələ də hiss olunmaqdadır. Ter Petrosyan hesab edir ki, köhnə sistem tamamilə dağıdılmalı, demokratiya və rəqabətə əsaslanan yeni iqtisadiyyat qurulmalıdır. Ermənistan keçmiş prezident Serj Sarkisyanın dövründə referendum keçirərək prezident sülh idarəsindən parlament idarəsiliyinə keçib. Sarkisyan həmin vaxt başnazir kimi yenidən hakimiyyətə gəlmək istəsə də, indiki başnazir Nikol Paşinyanın təşkil etdiyi kütləvi etirazlarla hakimiyyətdən kənarlaşdırıldı. Sonuncu növbədən kənar parlament seçkisində Paşinyanı dəstəkləyən qüvvələr parlamentdə çoxluğa sahib olub. Paşinyanı da elə onlar başnazir seçib. Əvvəlki idarəçilik üsulunda bir nəfər iki dəfədən artıq prezident seçilə bilməzdi. İndi isə prezident daha çox simvolik vəzifədir, ölkəni başnazir idarə edir. Hansısa şəxsi parlament çoxluğu dəstəkləyərsə, başnazir vəzifəsinə neçə dəfə seçilməsinə məhdudiyyət yoxdur.